Salam, hər vaxtınız xeyirli uğurlu olsun dəyərli izləyicilər. Yeni videomuzda xoş gördük sizləri. Gəlmişəm hal-hazırda Mərdəkanda makaron fabrikinin ən mərkəzi küçələrindən birindəyik. Burada sizlərə 6.5 sot torpağın içində 180 kvadratlıq bir şəxsi tikilini təqdim edəcəyik. Hal-hazırda həyətindəyik. Gördüyünüz kimi pultdan açılan qapısı, həyətində avtomobil saxlaya biləcəyiniz geniş yeri var. Girişdən sol tərəfi göstərmək istəyirəm. Birinci, sol tərəfdə həyətin ümumi sanitar qovşağı var. Burada da çıxarkən əlinizi yuya biləcəyiniz yeri var. Sağ tərəfdə isə, gedək sağ tərəfi daha maraqlıdır. Sağ tərəfi yaşıllıqdır. Orada məncə bir yer ayrılıb. Ora qəşəng stol-stul qoyub əyləşə bilərsiniz yay aylarında. Bu arada artıq yay da bitir, çox üzülürəm. Burada hovuzu yerləşir, uzunluğu 11, hətta deyərdim daha çox olar. Eni isə 4 metr olan, dərinliyi 1 metr 60 cm-lik hovuzu yerləşir. Orada da lejankaları falan qoyulub, burada da stol-stul qoyulub. Gəldik manqalımıza. Yay aylarının əvəz olunmazlarından biri. Manqal, yanında samovar, hətta burada odunlar var. Mənə rayonu xatırlatdı. Hal-hazırda evin arxa tərəfini görürsünüz. Buradan, səhv etmirəmsə, podvalı var. Gəlin, baxın, görün. Ah, bağlıdır. Bağlıdır, ora keçə bilmirik. Yəqin ki, podvaldır. Burada da böyük bir yay və qış mətbəxi var. Amma, maalesef, qapı bağlı olduğuna görə içəri girə bilmirəm. Amma belə deyim ki, isti döşəməli, böyük. Belə bir baxaq. İçində mebelləri də var. Əşyalar var, televizor var. Görürəm. Gəlin, gedək evin içində tanış olaq. Bu arada ev şəxsi tikilidir. Bir daha qeyd etmək istəyirəm. 180 kvadratlı gedək görək evin içi necədir. Yeri çox qəşəngdir bu arada. Burada evin mini bir terası var. Qəşəngdir. Yəni, qonaq otağından çıxmaq olur. Keçək evin içinə. Keçən kimi burada şqaflar yığılıb. Həm üzbəüz sol tərəfdə, həm sağ tərəfdə. Girən kimi böyük bir xolu var. Burada keçən kimi sağ tərəfdə qonaq otağı yerləşir. Evyəsi zürlü sahəsini ayaqqabı ilə keçdim bilmədən. Bəzi əşyalar var, yəni hal-hazırda gördüyünüz kimi televizoru, kondisioneri, bəzi yumşaq dəsti. Bu arada onu da qeyd edirəm ki, yer parketdir dəyərli izləyicilər. Və orada istilik sistemi kombidir, amma burada isti döşəmədir. Keçək mətbəxə. Burada da belə bir mətbəx yerləşir, burada da bəzi əşyalar qoyulub. Soyuducusu, kondisioneri, burada sobası. Belə qəşəng döşəmə, isti döşəmədir orada da. Keçirik yataq otaqlarına. Burada birinci yataq otağı var. Gəlin, burada ikinci yataq otağı yerləşir. Buranın da döşəməsi həmçinin parketdir. Burada evin ümumi sanitar qovşağı yerləşir. Paltar yuyan da var sol tərəfdə. Və burada sonuncu yataq otağı. Gəldik bu videomuzun da sonuna dəyərli izləyicilər. Bir daha son olaraq qeyd etmək istəyirəm ki, evin suyu, qazı, işığı daimidir, sənədləri qaydasındadır, kupçası var. Qiyməti isə start olaraq 590 min manatdır. Təbii ki, real alıcılarımıza endirimimiz olacaq. Bizləri bəyənin, like eləyin, videolarımızı bəyənin ki, keşfətə tez-tez düşə bilək. Sizin like-larınız bizim üçün çox önəmlidir. Digər videolarımızı da izləməyi, bizi takip etməyi, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, növbəti videolarda görüşərik.